Bir neçə gün əvvəl Türkiyədə baş verən ağır yol nəqliyyat hadisəsi zamanı həyatını itirən tanınmış türk boksçu Görkəm Kaynar'ın orqanları bağışlanılıb. İdmançının ailəsi onun orqanlarının transplantasiyasına razılıq verib. Isparta vilayətində baş verən qəza zamanı vəfat edən 24 yaşlı gəncin orqanları 4 nəfərə köçürülüb. Məlumata görə, boksçunun ürəyi Aksinas Universitetində cərrahiyyə şöbəsində azərbaycanlı gəncə köçürülüb. 24 yaşlı gənc Kəlbəcərin Başlı Bel kəndindəndir. Əməliyyatın uğurla başa çatdığı bildirilir. Azərbaycanlı gəncin anası Görkəm Kaynarın valideynlərinə bir ömür təşəkkür borcunun olduğunu deyib.